Nə olub? Yaxşı gəlmisən. Mən də səni gözləyirdim. Ayna, mən sizə çıxanda nə dedim? Sözü mənədir. Mən sənin üçün Gülşən deyiləm, aşillə şabalaq yiyəm susam. Sən kimsən, mənim qızımı əl qaldırmısan? Anana nə demisən? Şamil. Yaxşı eləyib deyib. Nə eləməli idi? Sənə kim ixtiyar verib? Onun anası ölməyib ki, sən ona əl qaldırasan. Mən haqsız yerə Gülşənə ağır söz deyirəm, nə də bir... Gördüm, göm göy gəlmişdi üzü qapıma. Başa düşmədim. Sən anan gələdə getmisən? Nə eləməli idi? Nə eləməli idi? Küçələrdə qalmalı idi? Sən elə sevin ki, atası evdə yox idi. Bilirsən, sən nə eləyərdi? Boğazını cücə boğazı kimi üzərdi. Ay Gülzar, cavandılar, ay bala, uşaqdılar. Sən qarışma Nisə, sakit dur. Gülzar xala, qabaqdan gəlmişdi eləmə. Bütün günahların hamısı səndədir. Məndədir, mənlə danış. Hə? Qızımdan yox. Gülşənin də günahı var. Ən azından siz verdiyiniz dərmanları içməyə bilərdi. Dərman vermişəm, bax belə əzəb eləmişəm, vermişəm. Sizə bir ətək pul verdim, hanı mənim evim, hə? Bəs ev alırdınız, təzə evə köçürdünüz. Niyə susursan? Dillən də, dilin girdi qarnıma, susma. Gülzar xala. Mənə xala demə. Mənə xala demə. Qutardı. Bitti. Gülşən gedirik. Bir də bu xarabaya gəlməyəcək. Gülşən heç yerə getməyəcək. Gedəcək. Dedim ki, heç yerə getməyəcək də. Mən aparıramsa gedəcək. Dedim ki, Gülşən heç yerə getməyəcək.